Bəyanatda bildirilir ki, Sepah İslam Cümhuriyyətinin qorunmasında ən mühüm rol oynadığına görə həmişə düşmənlərin, o cümlədən də Amerika və Siyonist rejimin gözünə batan bir tikan olub. Son vaxtlar Amerika prezidenti həyasızcasına təhdid dolu bəyanatlar səsləndirərək Sepahı terrorçu qruplar siyasına daxil edəcəyini açıqlayıb. İran parlamentinin Xarici Siyasət və Milli Əmniyyət Komissiyonu Amerika prezidentinin bu düşünülməmiş qərarını pisləyərək bildirir ki, əgər bu kimi axmaq bəyanatlar gerçəkləşdirilsə, bu komissiyon Sepahın Amerika qüvvələrinə qarşı hər hansı bir təşəbbüsünə dəstək verəcək. Hesab edirik ki, Sepahın terrorçu qruplarla davrandığı kimi Amerika qüvvələri ilə də eyni tərzdə rəftar etməyə haqqı var, deyə bəyanatda qeyd edilib.